Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Kəlbəcər və Laçın istiqamətində mövqeylərimiz atəşə tutulub. Bu barədə report Azərbaycanın Müdafiə Nazirliyinə istinadən xəbər verir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri sentyabr ayının 3-ü günorta saatlarından 4-ü səhər saatlarına dək Azərbaycan-Ermənistan dövlət sərhədinin basar keçər, Görüs və Qarakilsa rayonları istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər və Laçın rayonları istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Şəxsi heyət və texnikamızda itki yoxdur. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.